Azərbaycanla Romanya arasında əməkdaşlığı genişləndirmək üçün heç bir maneə yoxdur. Bunu Bakıda keçirilən Azərbaycan və Romanya hökumətləri arasında ticarət, iqtisadi əlaqələr və elmi-texniki əməkdaşlıq üzrə müştərək komissiyanın 8-ci iclasında komissiyanın həmsədri, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib və bildirib ki, iki ölkənin iqtisadi əlaqələrinə inkişaf dinamikasının davamı olaraq ticarət dövriyyəsi artır və ötən il 29,3% müsbət dinamika qeydə alınıb. Nazir həmçinin onu da vurğulayıb ki, indiyədək Romanya Azərbaycana 30 milyon Amerika Birləşmiş Ştatları dolları, Azərbaycan isə Romaniyaya 90 milyon Amerika Birləşmiş Ştatları dolları dəyərində investisiya yatırıb. Sonra Azərbaycan və Romaniya hökumətləri arasında ticarət, iqtisadi əlaqələr və elmi-texniki əməkdaşlıq üzrə müştərək komissiyanın 8-ci iclasının protokolunu imzalanıb. Romaniya qaz təchizatı, deməli, yaşıl enerji koridorunun, Qaradənizdən altından yaşıl enerji koridoru üçün müvafiq infrastrukturun yaradılmasına, həm də sıxılmış təbii qazın, mayeləşdirilmiş təbii qazın Rumıniyaya təchiz edilməsi ilə bağlı layihələri müzakirə etdik.